Hamısı da köhnədir buraları. Bir cəcüb dağ, seyir canlı. Söküldü, bak söküldü olsun. Sen söküm elini almayacağım. Evet. Bunlar barışa bilmirəm özünü. Qurana and olsun, bu vaxtın sahibi. Elə bilirəm ki, öz əlimlə o insanı mən özüm öldürürüm. Sekiz aileli oldu da. O gedən günlə kimi o məni istəyirdi. Sökülmə? Güya sökülməni. Siz istəyirsiniz sökülsün? Hə? İstəyirsiniz sökülsün? Əlbəttə ki, istəyirəm. İstəyirəm, belə yerdə kim yaşayar? Nədir bura? Üç günündədir buralar. Hamı ki, şikayət edir, dikiləylənir. Ki, söksəyədirlər, canımı qutarardır.